Sentyabr ayının biri, mən əminəm ki, bir çox sahələrdə sözün həqiqi mənasında dönüş ayıdır. Çünki sentyabr bir növ istirahətdən qayıtmaq ayıdır. Sentyabr ölkədə təhsilin start verdiyi aydır. Məsələn, mənim qızım artıq bugündən məktəbə gedir. Mən onu məktəbə qoyub bura gəlmişəm və mən hesab edirəm ki, sentyabr ayı sözün həqiqi mənasında dəyişmək istəyən insan üçün mükəmməl bir aydır. Mənim özüm də sentyabr ayının birindən bugün axşam özümüzün satış komandasına yeni motivasiya sistemimizi təqdim edəcəm. Mən onlara deyəcəm ki, sentyabr ayından sizin əmək haqqınız belə yox, belə olacaqdır və mən hesab edirəm ki, o belə yox, belə həm onların əmək haqqlarını yuxarıya qaldıracaq, həm də onları mutfaqçı olaraq daha həvəslə işləməyə sövq etdirəcəkdir. Bunu sizə niyə paylaşıram? Mən sizdən xahiş edirəm. Siz də sentyabr ayını özünüz üçün dəyişim ayı qəbul edin. Ağlınızda olan hansısa bir yenilik varsa, onu sentyabr ayında mütləq edin. Çünki sentyabr ayında, belə deyək də, o tərpənməyin əsl vaxtıdır. Mən əminəm ki, hər birinizin, istər biznesinizdə, istər şəxsi həyatınızda, istər ümumiyyətlə hansısa bir işdə, idmanda, sağlamlıqda, ağlınızda olan, etmək istədiyiniz, lakin hələ başlamadığınız iş var. Sizdən xahiş edirəm, karvan yolda düzəlir. Nə isə çox planlamayın. Ağlınızda olan işi mütləq başlayın və sentyabr ayında olan başlanğıclar, bir növ sentyabr ayında adam nəsə eləyəndə küləyin hərəkəti onun arxasında olur. Bir növ külək bizə kömək edir. Çünki sentyabr ayında bir çox insanlar kimi bütün sahələr dirilir. Sentyabr ayı istirahətdən qayıtmaq ayıdır və mən hesab edirəm ki, sənin üçün də sentyabr bir dönüş ayına çevrilə bilər. Mənim bir yaxın dostum var, onun məşhur bir statusu var idi ki, sentyabr ayı ilin ən məhsuldar 3-4 ayının startıdır. Mən də bununla razıyam. Biz ilimizin ən məhsuldar aylarına qədəm qoyuruq. Mən hesab edirəm ki, pandemiya xofu artıq insanların beynindən çıxıbdır. Düzdür, xəstəlik pik nöqtədədir. Düzdür, hələ də ölüm sayları çox təəssüf ki, böyükdür. Ancaq buna baxmayaraq, mən hesab edirəm ki, artıq dünyada iqtisadi aktivliyə, biznes aktivliyə pandemiyanın bu və ya digər formada birbaşa təsiri yoxdur. Hətta horeka və yaxud turizm, hətta horeka deyəndə restoranlar belə artıq sərbəst şəkildə öz bizneslərini aparırlar. Bir sözlə, bizim kanalımıza baxırsınızsa, mütləq sentyabr ayını özünüz üçün start ayı hesabı təyin edin və sizdən xahiş edirəm, bu etmək istədiyiniz fikri mənim video bloqumun altında paylaşın. Bunu paylaşın ki, qoy məndə bunu görüm, sizdə bunu görəsiniz və bir növ bir aydan sonra bu posta qayıdıb baxasınız ki, etmək istədiklərinizi etdiniz, etmədiniz. İnsan cəmiyyət qarşısında nəyəsə söz verəndə bunu etməmə şansı azalır. Sizinlə söhbət eləmək çox xoşdur. Sentyabr ayında sizə böyük-böyük uğurlar arzulayıram və sizdən xahiş edirəm ki, etmək istədiyinizi postun altında yazın. Sağ olun.